Bağışlayan və mehriban Allahın adıyla hər kəsi salamlayıram. Əziz dostlar, bu gün danışacağım mövzu əql və din haqdadır. Əql və din bəhsi din fəlsəfəsinin aktual mövzularından biridir. Burada müzakirə olunan əsas məsələ əqlin dindəki rolunun çərçivəsidir və burada 3 fərziyyə mövcuddur. 1. Dini əqidə və ayinlər əql tərəfindən qəbul edilir. 2. Dini həqiqətlər və dəyərlər əql tərəfindən rədd edilir. 3. Dini əqidə və qanunlar əql tərəfindən nə təsdiq, nə də rədd edilir. Başqa sözlə desək, onlar əqlə zidd deyil, əqlin fövqündə dayanır. Burada 3 əsas nəzəriyyə mövcuddur. 1. Fideizm 2. Radikalizm 3. Mötədil rasionalizm Dostlar, indi isə mövzumuzu fideizmlə davam edək. Fideizm sözü latınca fides, etiqad inam sözündən götürülmüşdür. Fideistlər dini əqidələrin izahında əql qüvvəsini yararsız hesab edir. Onların fikirlərinə əsasən, dini etiqadların həqiqətə uyğun olub-olmamasını müəyyənləşdirmək elmi və əqli əsaslar da hasil olmur. Din fəlsəfəsində fideizm nəzəriyyəsi də iki fərqli formada şərh edilir. Bu gün danışacağım fikirlər fideizm cərəyanının birinci şərhçisi Søren Kierkegaard'un fikirləri haqdadır. Onun fikirlərinə əsasən, dini etiqadlar əqli qanunlara zidd hesab edilir. Buna görə də dini əqidələrin həqiqətə uyğun olmasını əqli yolla sübut etmək mümkünsüz sayır. İman mərhələsində yaşayan şəxsi isə əqli idrakın fövqündə görür və İbrahim Peyğəmbəri nümunəvi mömin kimi göstərərək qeyd edir. Bu Peyğəmbər oğlunu qurban etməsi barədə Allah tərəfindən gələn əmri dayanmadan icra etməyə başlayır. Halbuki insanın öz oğlunu qətlə yetirməsi heç bir əqli görüşlərə sığmır. İbrahim bu əmrə tabi olur, çünki o mömindir və onun imanı əqli idraka uymaq imkanını ondan almışdır. Kierkegaard'un imanın mahiyyəti barədə söylədiyi bu fikirlər xristiyan filosofları, o cümlədən din filosofu Robert Adams tərəfindən tənqidlərə məruz qalmışdır. Filosofların tənqidlərini şərh etməsək də, Kierkegaard'un sözlərindən yaranan əsaslı bir sual öz cavabını tapa bilmir. Onun fikrincə, iman həyəcan dolu bir qərardır. Burada əqli meyarla sual olunur. Mömin olmaq istəyən şəxs hansı yolu seçməlidir? Müxtəlif dinlərdə təbliğ olunan ilahi imanın hansı birini əsas götürməlidir və bu seçimdə onun meyarı nə olmalıdır? Əgər o sağlam zəkaya və təfəkkürə söykənən meyardan əl çəksə, tam möhümat məzmunlu dinləri belə rədd edə bilməz. Deməli, Kierkegaard'un görüşlərində insanın din seçimi probleminə cavab verilmir. Bundan əlavə həqiqi imanın əqildən təcrid olunması zərurəti də absurddur. Nəyə görə əqli sübutlardan sonra həqiqi iman hissi formalaşa bilməz? İbrahim Peyğəmbərin misalına gəldikdə isə, deməliyik ki, bu yalnız bir imtihan idi. Onun öz oğlu İsmaili qurban verməsi faktı reallaşsaydı, bu vaxt dini hökmlərin sağlam insan zəkası ilə ziddiyyətdə olması müzakirə obyekti ola bilərdi. Nəticə alırıq ki, heç bir dini inanc əql və təfəkkür qanunlarına zidd deyil. Əziz dostlar, bugünkü mövzumuz bu qədər. Gələcək videomuzda fideizmin ikinci şərhçisi Wittgenstein'in fikirləri ilə tanış olacaqsınız.